Rızayeva Çimnaz Musa kızım. Məhkəmə orqanları rüşvət alıb, mənim evimi, mənim giriş çıxışımı daladuzdan əl birləşib rüşvət alıb öz onun xeyrinə qərar verir. 8 ildir işkəncələr, 10 ildir işkəncələrə məruz qalmışam məhkəmə tərəfdən. Dövləti söyür. Dövləti hakim buna göz yumdu. Dövlət hər nəsə bizim dövlətimizdir. Mən dövlətə qarşı da heç bir problemim yoxdur. Mənim dövlətə qarşı da heç bir problemim yoxdur, şikayətim yoxdur. Dövlət məmurları yığıb, Ədliyyə Nazirliyinə də dəfələrlə gəlmişəm, milyonlarla gəlmişəm. Gəliblər, mənim evimin giriş çıxışını Ədliyyənin icra məmurları ilə, hakimləri ilə birləşib, mənim evimi də hətta, mənim evim giriş çıxışını da məni döyərək, vuraraq, ki sən çıx rədd dur buradan. Mən xahiş edirəm dövlət başçısından, bütün orqan işçilərindən məni cənab nazir qəbul eləsin. Eləmirsən, Natarus mənim evimi satıb. Mənim həyətimi satıb. Natarusun müdürü, bilmirəm, Mehman müəllimdirsə, amma o tapşırıq verdi. Tapşırıq verdi ki, əgər o adam razılığa gəlmirsə, məhkəməyə ver. Yenə Natarus buna göz yumdu. Mən hara getməliyəm? Kimə şikayət eləməliyəm? Qoy, mən canlı yazın ki, mən bezmişəm. Mən tək anayam, mən üç uşaq böyüdürəm. Kimlər üçün eləməmişəm mən bu evi? Mənim ilkin sənədlərimi hakim yoxlamır. Hakim yoxlamır, ilkin sənədlərimi mən tapmışam. Mən çıxartmışam hamısını. Bəli, bəli, olmuşam burada da mən. Dəfələrlə olmuşam, nəyə görə, nəyə görə? Mənim əlimdən alınan, bəli, mənim çıxarışım olub 2004-dən evimi başlamışam tikməyə. Ta bu günə qədər 2016-da məni aldadıblar, 2007-ci ildə də mənim çıxarışım olub. Biz baxmışıq Binəqədi rayonu, Abşirin rayonu məhkəməsi, axırda Elçin, daladuzluqla, həmən o daladuzla ərbirləşib məhkəmənin plastik pəncərə qapılarını düzətdirdi. Bu hansı qanunda var? Hansı qanunda var ki, mən bilmirəm. Mən hara getməliyəm? Dəfələrlə olmuşam. Hətta bura gəlmişəm. İcra məmuru xırdalandan zəng vurub ki, evimi qarşısından ki, o xanımı orada saxlayın, bıraxmayın. Biz öz işimizi burada görək. Niyə? Mənim evdə uşağım eşidib. Nəyə görə? Məndən heç birinə kömək istəməmişəm. Heç kimə bir kömək, hamı öz hala zəhmətini mən tikmişəm mən. Evimə köçə bilmirəm. Evimə köçürəm, 4 dənə kamera qoyub evinə. Arxa, qabı, hər tərəfdən. Mən hara eləməliyəm? Gəlin kömək eləyək. Axırda bir pləkəm, meyvə yıxmaq istəyəndə yıxılmışam, ayağım az qala qırılar. Bunu harada demək olar? Mən cənab naziri istəyirəm. Cənab nazir, Fikrət Məmmadov, hakim deyir ki, Apilasa hakimi qayıtıb deməsin, mən indi gələcəm, Ədliyyə Nazirliyə də getdir, get, şikayət elə. Xanım, gəlin, Ədliyyə Nazirliyə də məhkəmələrin bağlı işlə baxılmıram, onlar... Baxır, baxır, böyükü budur, naziri budur. Mənim evim alınsın, mənim evimi, mən alqı sətqini göstərmişəm sizə. Sənətlərin sənə aidına varsa kömək eləyəcək, gəlin gözləyirsiniz. Mən yox, biz burada qəbuldə olanda, kömək olunmadı, elə könü 10 ildir, 9 ildir mən zülüm çəkirəm. Telegrama, telegramalar üstə vurub, hamıya. Mən dövlətə yenə də deyirəm, dövlətə qarşı deyiləm, dövlətimi də çox istəyirəm, xalqımı da çox istəyirəm, amma hakimlər ut tutub dağıdır, millətin belini qırır. Deyir, biz dövlət özü üçündür, biz özümüz qazanır, özümüz yaşayırıq, özümüz, heç kimi bizə deyir, daxalatın gücü çatmayacaq. Apilasiya məhkəmənin sədrin qəbulunda oldum, deyir, ciddi aparsın, hansı ciddi aparış apardı? Diyanın, oğlum, diyanın, siz mənə həmişə qəbul eləmişsiniz yaxşı, narazılığım yoxdur, amma yuxarı orqanlar məni heç vaxtı qəbul eləmir. Mənim evim, baxın, mənim evimin pirəkanı söktürürlər. Baxın, baxın, mənim evimi pirəkəni söktürdülər, bax, bura gələndə. Baxın, daş gətirib tökü, bu hansı qanunda var, oğlum, canab balalarım, baxın. Bax, bu pirəkən sökülüb. Mən evdən hara keçməliyəm? Hara keçməliyəm, oğlum? Necə ola bilər, mən onu yerini zəbd eləyə bilərəm, ay balalarım? Baxın, dövlətim, baxın, canab prezident, baxın. Mən necə cəmatın yerini zəbd eləyə bilərim? Hakim pul alıb, rüşvət alıb bunu, göz yumur, mənim mülkümü əcəb eləyirəm deyir. Mənim heç kimlə münasibətim yoxdur, davam yox, şavam yox.
Heç bir şeylə. Mənim öz dövlətimə də böyük hörmətim var. Yenə də deyim. Dövlət başçımızdır. Düz demirəm ay jurnalistlər. Baxın da, baxın. Baxın, görün. Bu ev nə tər keçə bilərəm? Özdə gözdən əlil ev, övladıma tikmişəm bu evi. Heç bir döv... Nə icra hakimiyyəti, nə o, heç birinə mənə yardım olunmayıb. Heç bu halal zəhmətimlə tikmişəm mən. Mən burada nə dava eləmirəm, nə bir şey eləmirəm, mən haqqımı istəyirəm. Mən haqqımı tələb edirəm. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub, bildirimləri açmağı unutmayın.